var idi, biri yox idi. Bir şahzadə qız var idi. Günlərin bir günündə şahzadə qız çıxır dənizə səyahətə. Qoy bir diqqətlə baxım sizin onu şahzadəyə. Olmayacaq bu kimi. İstəmirəm kimi uydurmaq yalandan. Cunquş! İndi mən sizə elə nağıl danışım ki, gözləriniz kəllərinizə çatsın. Biz bunlarımızı fırlatdı. Sən ged evində xəmirini yoxur. Yah. Əsas istəyəcəyim bir şey vardı bizdə ta. Bu cavanlıqda çəkmək istədiyimiz kinolar çəkmək istəyirəm. Harada qaldı kinolar? Həmmə ki, mən sənə baxmışam. İndi sən mənə bax. O ehtiraslarımız, hisslərimiz, vəhşiliyimiz, bu cavanlığımız. Tüfürün belə kinoya!